Xəzər ansamblı, dəyərli qonaq, canlı tamaşaçıları, xoş gördük hər birinizi, yaxşı ki varsınız deyirik hər zaman. Və yeni Xəzər ansamblında nəsə bir dəyişiklik var elə bil, hə? Yeni musiqiçi, hə, qonağımız var. Ramin, xoş gördük. Birazdan Raminin birgə çalışdığı ifaçıları dəvət edəcəyik, kimliyini açıqlayacaq. Amma bizim dəyərli tamaşaçılarımız var ki, bu günləri doğum günlərini, ad günlərini, özəl günlərini qonaqcanlı ilə bərabər qeyd edirlər. Hər birinizi ürəkdən təbrik edirik, yaxşı ki, varsız deyirik və özəl təbriklərinizin qonaqcanlıda yayımlanmasını, səslənməsini istəyirsinizsə 010-250-1060 nömrəsində şəkilli SMS göndərirsiniz və özəl doğum günü təbrikləri sizin üçün səslənəcək. Və sevdiyiniz sənət insanlarına suallarınız varsa, qonaqcanlıda təbriklərinizin canlı-canlı səslənməyini istəyirsinizsə, 404-31-15 nömrəsini yığın, elə sizi bax studiyamızdan təbrik edək. Mən istəyirəm ki, ilk qonağımızı dəvət edim. Maşallah, bu günləri qonaqcanlının qonaqları çoxdur. Canlı ifalar çox olacaq, gözəl musiqilər eşidəcəyik və dəyərli tamaşaçılarımız üçün hədiyələrimiz də əlbəttə ki, hər zaman olduğu kimi var olacaq. Və bu günləri qonaqcanlıda yenidən özü də qonaqcanlı olan, biz də qonaqcanlı olan bir insan kimi istəyirəm ki, kimi dəvət edək, Əlsəftər? Hə? Mən istəyirəm ki, Orxan Lökbatanlını dəvət edək. İmkan yaradaq, o mahnını belə axıra qədər ifa etsin. Çox həvəslə hazırlaşıb. Xoş gəldin sən, Orxan. Çox sağ olun, xoş gördün. Necə saatəkin xanım? Əlayıq, çünki həftənin ilk günüdür. Bəli. Dəyərli tamaşaçılarımız var ki, bu günləri, doğum günlərini, özəl günlərini bizimlə bərabər qeyd edirlər. Tamaşaçılar üçün bir meyxana gələcək, yoxsa? Sizin verilişdə olar. Hə, dedi onlar. Demək olacaq. Sizin verilişdə olar, bəli. Söz verdi, Orxan. Salamlıram mən də tamaşaçılarımızı, dəyəri musiqilərimizi. Sizə bilirsiniz ki, mənim örmətim sonsuzdur, həmişə el olub. Var, qarşılıqlıdır. Həmişə el olub. Və verilişin ilk qonaqlarından biri mən olmuşdum. Gördüm, ayağım düşərli oldu, maşallah. Maşallah, neçənci dəfədə artıq Orxan gəlib. Orxan, belədir də qonaqpərvər insanları qonaqpərvər də qarşılamaq lazımdır. Gözəl ifa ilə salamlaşaq. Buyur. Başlarından sil kədərləri Orada var həsrətin şah həsərləri Sil baxışlarından sil kədərləri Orada var həsrətin şah həsərləri Yeni bir səyfə aç, gəl qara gözlüm Sənə gülmək yaraşır Gülgülər üzlüm Yeni bir səyfə aç Gəl qara gözlüm Sənə gülmək yaraşır Gülgülər üzlüm Canımdan eşkinə Sadiq birisən Qoy bütün şairlər Yazsın adını Xoşbəxt olmağa layiq birisən Sənin bir adın var, eşqin qadını Sən xoşbəxt olmağa layiq birisən
senin bir adınla eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını. Sen ey nazlı nikar, ruhumu mest eden edaların var. O kadar zarifsen ey nazlı nikar, ruhumu mest eden edaların var. Yılgın nefesinden eşkin süzülür, o anda her şeyden elim üzülür. Yılın nefesinden eşkin süzülür, o an bu dünyadan elim üzülür. Canınla eşkine sadık biriysen, koy bütün şairler yazsın adını. Hoşbeğt olmağa layık birisen, senin bir adın var eşkin kadını. Sen hoşbeğt olmağa layık birisen, senin bir adın var eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını, eşkin kadını, eşkin kadını. Senin bir adın var eşkin kadını. Hayırlı olsun Orhan. Yeni ifadı. Hoşunuza geldi. Deyirik sevgi şairi. Eşkin kadını. Eşkin kadını. Bəli. Bəs yaxşı, onda belə kişilər vəfasızlıq eləyəndə deyir ki, xanıma ki, sən xoşbəxt olmağa layiq bir xanımsan. Əgər xanım sevirsə, aha, o sevgi sonuna çatmadısa, o xanım xoşbəxt olacaqmı Orxan? Ümumiyyətlə, kişi adına layiq olan insan heç kim yarı yolda qoymaz. Hər zaman sevinək, sevilək inşallah, dəyərli tamaşaçılarımız, qonaqcanlı davam edir. Bəli, bu günləri özəl günü olan tamaşaçılarımız üçün də qonaqcanlıda Orxan özəl meyxana söyləyəcək, dedi, sizin verilişdə olar. Və mən istəyirəm ki, növbəti sevilən insanları dəvət edim. Tez-tez sosial şəbəkələrdə o insanları görürük. Çox maraqlı özlərinin bir şüarı var. Birazdan qonaqcanlı studiyasında söyləyəcəklər. Hər biri ayrılıqda çox sevilən insanlardır. Xalqın sevdiyi insanlardır. Xanış Şöhrətoğlu və Günay Mütəllimova bu günləri qonaqcanlıda qonaq. Xoş gəliblər. Əlay qrupu harda? Xəzər TV-də. Qonaqcanlıda. Qonaqcanlıda.
Tanış gelin bu sözü. Dedim onlar ki diller ezberledi. Konak Canlı'da. Hoş gelmişsiniz. Hoş gördük. Hoş gördük sizler Konak Canlı'da. Ben de sizleri salamlayıram. Çok sağ olun ki, deyirdim ki, nömrə bir verilişler içerisinde bir verilişe bizi dəvət eləmişsiniz. Həqiqətən çok güzel bir insansınız. Özellikle benim sevdiğim insanlarla dəvət eləmişsiniz. Yani burada başka işin yoktur. Yeri pərəsti eləmiyor, xayiş edirəm. Dünya paytaxtından o. Xanış, bizi İmişli rayonundan izleyirlər. Çünkü ben dikkat edirəm, bizim değerli tamaşaçılarımız var. Tez-tez bizim için SMS yazırlar ki, biz sizi İmişli'den izleyirik. Allah her birini var eləsin. Allah hamısını nənə də başda olmaqla. Adı necə idi nənəmiz? Gülüm nənə. Gülüm nənəmiz. Var olasınız her zaman. Sizi sevirik. Çünkü biz Xanışgildə elə Orxanla, Günayla bir yerdə qonaq olmuşduq. O isti münasibət, gözəl ailə. Allah var eləsin. Allah sizə ömür versin. Allah sizi qorusun. Günay, buyur. Günay da maşallah dəfələrlə bizim verilişlərdə qonaq olur. Çox sağ ol, Rəyim. Təşəkkür edirəm dəvətiniz üçün. Var olasan bizim değerli sənətkarımız Səkinə İsmailovanın tələbəsidir. Siz də bizim sevimli aparıcımızsınız. Çox sağ ol, var ol. Amma bir məqam mütləq vurğulayacağım ki, Günay Xanışla bir yerdə duetləriniz, iş birliyiniz çox sevilir. Çox da gözəl alınıb, belə deyəcəkdim. Çox sağ olun, teşekkür ederim. Günay ne işinizdir? Nə deyirəm? Və Ramin də bugünləri elə Xanışla, Günayla bərabərdir. Mən belə başa düşdüm ki, el şənliklərində, tədbirlərində bir yerdə. Ümumiyyətlə, mən belə deyim ki, buradan bizi izləyənlər bilsən, mən solo fəaliyyət göstərmirəm. Bəli. Mən qrup altında fəaliyyət göstərirəm, qrup şəkildə. Yəni, bu cür el şənliklərində gedirəm. Yəni, tək getmirəm heç ara. Ancaq qrupumla və Günay xanımla bərabər gedirəm. Ona görə də Qonaq Canlıda bugünləri Xanış Şöhrətoğlu qrupumla bərabərdir. Mənə kim dedi verişə dəvətləndə, xaşın tək dəvətləmək. Siz deməli, ulduz sektördə ay ulduz. Bəli, bəli, ay ulduz. İfanı eşidək buyurun. Başsın.
musiqinin müəllifi bizim yerlimiz, Allah ona can sağlığı versin, gözəl sənətkar Hikmət Aslanovundur musiqisi. Bəli, Hikmət müəllimi salamlayır. Və müəllif də ki, Allah rəhmət eləsin, Səyyad müəllimə məxsus olunub, bütün Azərbaycanımız bilir. Bizim. Amma siz də gözəl ifa etmişsiniz günaylə bərabər. Yəni, mən də qrupa əlavə elədiniz, deyəm, belə başa çıxdım. Siz qrupumuzun başındasınız. Var olasınız, siz də xoş gəlmişsiniz. Buyurun, əyləşin, Allah sizi var eləsin. Çox sağ olun. Birazdan Xanış, Günay, Orxan və digər dəvət edəcəyimiz müğənnimiz də gözəl canlı ifalar səsləndirəcəklər. Dəyərli qonaqlarımız, qonaq canlıda canlı-canlı ifalar səslənəcək sevdiyiniz ifalar. Orxan da söz verib ki, bu günləri mən meyxana söyləyəcəm qonaq canlıda. Amma sonra demə də, da mən meyxana demirəm, Orxan. Meyxana demirəm, meyxana olan məclislərə gedmirəm. Məclislərə də ya, elə məclis olur, orada oluram meyxana olur, amma mən iştirak eləmirəm meyxana camiyəsindən. Baxmayaraq ki, orada maddiyyat var. Maddiyyat elə oradadır, iş oradadır, amma mən yoxam da. Yoxsan orada. Orxan qrup. Orxan qrup harada? İmişdi. Amma bu günləri qonaqçalıda deyəcəksən. Hə, burada deyərəm ki, mən. Nə olacaq? O da bizə olan, tamaşaçılarımıza olan hörmətdir. Var ol, çox sağ ol. Mən istəyirəm ki, vaxt itirmədən digər qonağımıza dəvət edim ki, və canlı ifalar, gözəl şeirlər, meyxanalar qonaqçalıda bugün mütləq səslənəcək dəyərli tamaşaçılarımız. Çox sevilən, doğrudan da seçilən tamaşaçılarımızın sevdiyi bir insanı mən dəvət edəcəm. Mən istəyirəm ki, çox istedadlı xanəndəmiz Murad Laçınlını dəvət edək. Xoş gəlmişsən. Xoş gördük. Laçından gələn oxşayırsan. Bəli, bəli. Elədir, hə? Bizi ilk növbədə televiziya qarşısında eləşən tamaşaçılarımızı salamlayıram, sizləri salamlayıram. Var olun. Bütün dəyərli musiqiçilərimizi salamlayıram. Bəli, Laçından gəlmişəm. Çox şükür. Ev var artıq Laçında. Bəli, var. Çox şükür. Nə gözəl, təbrik edirəm. Mən də hazırlaşmışam ki, Muradla bərabər gedək gözəl Laçınımızdan bir evdəkilərə salam deyək. Allah nəsib eləsin. Murad da söz verib. Söz verib. O da bir gözəl ifandan davam edək. Buyur. Sevgi boşdur, sevda yalan Yürəyimə yalğın düşün Görən nədir onda yanan Gəl ömrümün bəzəyi gəl Yürəyimi üzən gəl Sənsiz ömrüm yalan oldu Arzularım tükəndi gəl Sən dünyamsan, sən rüyamsan Nə yaxşı ki Eşk yalandı, mən sevirəm, mən də vardım Sən dünyamsan, sən rüyamsan Nə yaxşı ki, sən varımsan Kim deyir ki, eşk yalandı Mən sevirəm, mən də Yemi atar oldum Çox yalvardım Rəhmətmədi O qəlbimdən heç getmədi Gəl ömrümün bəzəyi gəl Ürəyimi üzən gəl Sənsiz ömrüm yalan oldu Arzularım tükəndi
eşk yalandı, mən sevirəm, andam aldı. Açar oldu, çox gözlədim, rəhm etmədi, o qəlbimdən heç getmədi, mənim sonsuz sevgim. Nə gözəl ifa etmişsən. Səhv etmirəmsə, bəli, Ruslan Səfəroğlu-ydu. Bəstəsi olan aranjman Ruslan Səfəroğlu və sözləri Gülxar Əmrah qızı. Öz təşəkkürümü bildirəm. Amma çox belə ürəkdən ifa etmişsən. Bu sənin belə həyatını əks etdirir bu ifa, yoxsa necə? Yox, ümumiyyətlə, içdən gəlirəm bu musiqi mənim. Deyirik, sevgisi daşa dəyənlərə oxşayırsan, ay Murad. Orxan, deyə bilərik elə. Nədə vəziyyət səndə qəqam? Dünən də başqa bir qonşu verişlərimin də qonağı idi. Orada da bu oxudum. Belə nəsə düzdür Ateşin xanım. Yox, bu yeni mahnımdır. Allah xeyir versin. Onları bildi, onları keç. Nəsə istənməsə gəlir. Orxan məndən qabaq maraq eləyib mahnıya. Hə, Murad, şəxsi həyatla bağlıdır bu mahnı? Yox, yox, əlbəttə ki, yox. Mənim özümün içimdən gələn bir mahnıdır. Bizim dəyərli qardaşımız sağ olsun bu mahnını bəstələdi. Yəni, belə janrara üstünü xoşum gəlir. O, çox gözəl ifa etdir. Orxan, xayiş edirəm, mən sponsorlarımız haqqında məlumat verənə qədər bir Murad görün. Görün nə var? Necə söz ala bilirsən Muraddan yoxsa yox. Günay hələ məni dəvət eləməyib. Günay, ev aldın. Ay, maşallah. Ona görə istəyirəm ki, inşallah indi dəvət eləyəcəm. Aha, ev tikdin artıq. Bəli, bəli. Mənə ev mövzusu çox maraqlıdır. Mən heç unutmuram, biz Xanışgilə qonaq gedəndə evdəkilərə salam verişdə, Xanış dedi ki, inanın Aytəkin xanım, mən bu evi tikəndə nəzərdə saxlayırdım ki, siz bizim evimizdə qonaq olacaqsınız. Doğrudan Xanış, o sözün çox xoşuma gəlmişdir. Valla, mən tam səmimi deyirəm. Yəni, o evə ilk dəfə siz gəl. Yəni, o bir evimdə yox, amma o evi minisə qora tikmişdim ki, Aytəkin qonaq gələcək, evdəkilərə salam verəcək. Çünki mən olandım, mənə yalan yoxdur. Günay, biz də səndən o qonaq pərvərliyi gözləyirik, xayiş edirəm. Mənim gözüm üstə, qapım hər zaman üzünüzə açıqdır. Var ola sənə. Özüm təzə köçmüşəm, indi inşallah sizə dəvət edəcəyəm. Bir lift işləyə, bir lift işləyə. Həmin siz qonaq olandan sonra ayağınız mənə də düşdü. Mən düz bir il ərzində tikdim, bitirdim. Kaş mənim ayaq özlə düşən. Xanış deyək ki, bir ilə Elay qrupunla çalışandan Günay özünə ev eşi eləyib. Baxın, dəyəndim, qapımız açıqdır. İnşallah ayağım Orxana da düşün. Orxan, evi böyütmək lazım. Orxan çoxdan bizim qrupdadır. İki dəfədir gəlirəm. Söz verirsən ki, Aytəkin bağa dəvət eləyəcəm. İnşallah, inşallah. Hazır olsun, dəvət eləyəcəm. Hə, planda var. Vəli, vəli, vəli. Mən deyibdi, söz verib, bayaq da Murad qeyd elədi ki, inşallah Laçın şəhərinə sevə-sevə gedəcək. Biz də dəvət elədi, sağ olsun. Hə, hamımız. Onda Elay qrupu harada? Laçında inşallah. İnşallah, inşallah. Amma mən sənə deyim, Murad sevir. Murad sevir, hə? Orxan elə... Musiqini sevir. Musiqini sevir, hə? Mən elə fikirləşirəm ki, Orxan, Muradın sevgisi daşa dəyib. Murad artıq... Ailəli olmuşsa, Murad, evladın var? Bəli, bəli, bir dənə qızım var. Bir qız evladı var. Neçə yaşı var? Bir yaş, 6-cı ayda, 5 ay, 6 yaşına çıxı. Aha, yəni ailəlisən yoxsa? Yox, artıq ayrılmışsan. Deyirəm axı, sevgisi daşa dəyən insan. Ona görə belə yalıqlı ifa edirsən də, yəni. Yox, yox, mən əvvəlcədən də oxuyurdum da, onsuz da biz musiqiləri. Yəni, onun ona adiyyatı yoxdur. Amma mən Muradı qeyd edəcəm, Murad bir məqamı qeyd edəcəm, doğrudan çox istedadlısan. Çox sağ ol. Çox sevilirsən, sənin sevənlərin çoxdur, maşallah. İnəklərim var, olasın. Davam et gözəl ifalarla. İnşallah, inşallah yeni qismət, yeni bəxt, Allah nəsib eləsin. Burada sotik qabiliyyətdə oğlandı. Xanış, belə danışırsan, inşallah Allah sənə də gözəl ailə nəsib eləsin. Mən gələndə dedim, axı, evlən bir də gələk toyunu çəkək. Narahat olmuyor. Xeyirli qismət arz edirik. Qismət. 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 Və
maşallah, bütün bölgələrimizi gəzirsiniz. Xüsusilə də diqqət edirəm, toylarınız, el şənlikləriniz bölgələrimizdədir adətən. Birazdan bizim tamaşaçımız olacaq xəttdə. Çünki qonaqcanlıdan Orxan bilir ki, hər kəs hədiyə qazanmaq istəyir. Hədiyəsiz də heç kəs getmir. Onlar məni Raminlə bir oynasaldılar Krasnodarda. Düzdən qar yağır. Səhərə yaxın saat 4-dür, 5-dir toydan qayıdırıq. Krasnodardan maşından Minboda qayıdırıq. Yolda saxlayıblar, düşmüş aşağıda. Emi qardaş, niyə düşmüşü burada? Düzəngahlıqda qardır dizdən. Deyə bir dən fırsat çəkək ki, elay qurub var. Orxan da qayıtdı belə. Dedim qardaş, elay qurub bu kisələrdə, soğuqda, soyuqda. Burada mən nə deyim? Demək baxmayaraq ki, istidir, soyuqdur, Ramin də artıq adət edib. Mütləq getdiyiniz yerdə deməlisiniz də o sözü. Deməlisiniz nədir? Hamısı məni yamsılır bu dəqiqə. Məni kaprovka edirlər, bütün müğənnilərin çoxusu. O, mən gətmişəm iki dəfə bölgənin qarşısına durub o söz deməyə. İndi deyirsən ki, bəzi... Bəzi, başqa kimdə qoymuşsun iki dəfə onu? Birinci mən eləmişəm onu. Yəni, hansı bölgəyə gedəndə mütləq qeyd eləməlisən ki... İndi inşallah üzü qabağa Allahın köməkdən, onu elə bir ölkədən çəkəcəm ki... Demə, sürpriz qalsın. Qanqıya doğru insan ayağı deyməyəcək. Bəlkə də... Əsəbəmdən ucaq gəlib çıxacaq. Yəni, o qədər soyuq olacaq ki, heç kəs... Seda, sənə mən dedizdirdim o sözü. Dedi ki, elay qurub. Elay qurub. Maşallah, xanış. Deyirik, şöhrətindir, başqa ölkələrdən gəlir. Xeyirli olsun. Bu şöhrətin oğludur da, bu belə olmaz. Belə olmaz, başqa da olar mı mən? Bölgələri gəzdi, indi ölkələri gəzir. Nə deyək? Yox, xanışın da oradan hər indi zarafat edib deyib gülürük, amma mən oyun özünə dedim, uğurlarına sevinirəm. Məsələn, mənə çox xoş təsir bağışladı. Düzü bizim üçün qardaş dövlətdir, qardaş ölkədir, amma başqa bir ölkənin, başqa bir telekanal, başqa bir dövlətin telekanalında o dövlətin yetəri qədər tanınmış bir müğənnisinə xoş təsir bağışlamağa ilə Azərbaycan musiqisinin, Azərbaycan sənətinin uğurudur. Bir dənə mahnı oxuyacaqdım, bir dənə. Bəli. 4 dəqiqə vaxtım vardı. Nətər, bilmirəm, özünü deməyinə görə deyirəm, özümü tərifləmirəm. 3 dənə mahnı oxudurdum hə. Bax, niyə tək getmişdin Günaysız? Günaysız. Bizə deyirsən ki... Sağla mən cavab verin. Aha, Günay. Bax, burada dedi ki, məni çağıranda Günayla dəvət. Seda Sayana da deyərdin də, məni dəvət edəndə Günayla dəvət. Bu sualı mənə çox adam verir ki, niyə siz yox uydunuz falan filan. Mən aydınlıq gətirmək istəyirəm. İllər öncə xanış Türk mansı ifa edib, gönül yarası. Bu ifa onda sevilib, dəvət sırf ona gəlmişdi. Bu, bizim bütün Elay qrupunun Azərbaycan uğurudur. Mən fərq eləmir, çünki mən onsuz da Azərbaycanı təmsil eləyirdim, eləyirəm də həm muğam sənətindən, həm belə. Yəni, mən düşünürəm ki, xanışın uğuru bizim Elay ailəsinin uğurudur, fərq eləmir. Amma gələn səfər kanal söz verib, bərabər dəvət edəcəyik. Aha, görürsən xanış, bax görürsən. Mən sir saxlayamıram, açdım xanış. Aha, mən istəyirəm ki... Bütün qonaqlarımızı dəvət edib, çünki tamaşaçımız var xəttdə. İstəyir ki, Günel xanım bu günləri qonaq canlıdan hədiyə qazansın. Yeni Xəzər ansamblı, nəsə çox rahatsız bu günləri. Ramini görüb rahat olmuyor. Xanış, zəhmət olmasa, Orxan, Murad, elə Günay hamınız gəlin. Və mən istəyirəm ki, masamız artıq yaxınlaşsın. Çünki... Sənət insanları, bu günləri dəvətli olan hər kəs çalışacaq ki, bizim Günel xanım qonaqcanlıdan hədiyə qazansın. O digər mikrofonlarımızı götürək ki, ola bilsin ki, burada bir canlı ifalarımız səslənsin. Hə, hazırıq musiqiçilərimiz? Hazırıq? Aha, zəhmət olmasa masanı yaxınlaşdıraq. Çünki mən istəyirəm ki, gəlin birinci Günel xanıma alo deyək. Alo. Alo, salam. Salam, xoş gördük sizi Günel xanım. Salam, necəsiz Aytəkin xanım? Biz yaxşıyıq. Siz necəsiz? Çox sağ olun, mən də yaxşıyam. Qonaqlarımızı da salamlayıram buradan. Aleyküm. Aha, biz də sizi salamlayırıq. Qonaqlarımız elə insanlardır ki, maşallah, hər biri Azərbaycanımızın bütün şəhərlərini, bölgələrini qarış-qarış gəzirlər. O gözəl toylarımızda, el şənliklərimizdə iştirak edirlər və bilirlər ki, hansı bölgə nə ilə məşhurdur, belə deyərdik. Gəlin başlayaq, xanış, elə sənlə başlayaq, belə deyək. Bax, duz hansı bizim şəhərimizə, bölgəmizə aiddir, ona uyğun mahnı ifa edəcəksən, amma orada mütləq duzu səsləndirəcəksən. Bu çətin oldu. Aha, niyə çətindir?
Aha. Hə. Məsələn. Məsələn, Naxçıvan quzu. Ay, sağ ol. Tapdı. Günel xanımın da doğum günüdür. Günel xanım bu günləri istəyir qonaqçalıdan hədiyə qazansın. Hə, biz tapsuq Günel xanım qazansın. Tapdı xanış artıq. Elə mən istəyirəm bir ifa səslənsin Naxçıvan və orada mütləq duz sözü hallasın. Ey künür, mülkünür, var Naxçıvan, enləri sevimli var Naxçıvan. Əli, Orxan, Əli. Gəl bu doğa ən çox. Harda məşhurdur? Gəncə dolğası. Gəncə dolğası, hə? Valla, hə. Mən elə gəl ki, məşhur olmağından Gəncə dolğası. Bəli, düz. Elə sənə düz gəlir, hə, düz. Gəncədə gəlirəm, üçün dolğadır. Gəncəli yolları burma vurmadır. Gəncədə gəlirəm, üçün dolğadır. Gəncəli yolları burma vurmadır. Gəncədə bir qız var, təni durnadır. Güneşə sən bağla, mən bağım deyil. Gözada bir düz var, təni durmadı. Güneşə sən çıxma, mən çıxım deyil. Vay deyil, vay deyil. Güneşə sən çıxma, mən çıxım deyil. Vay deyil, vay deyil. Güneşə sən çıxma, mən çıxım deyil. Və buradan. Gəncəlilərimizi salamlayırıq yeri gəlmişkən. Bu günləri Gəncə şəhərindəyəm. Möhtəşəm bir konsert proqramı baş tutacaqdır. Əziz gəncəlilərimiz, sizi mütləq gözləyirik. O gözəl konsertdə və Şəbnəm Tovuzunun doğrudan da möhtəşəm çıxışı olacaq Gəncə şəhərində. Mən də oradayam böyük məmnuniyyətlə. Və mən istəyirəm ki, balıq. Balıq, hansı rayonumuz, bölgəmiz balıqlarınla məşhurdur? Orxan, xayiş edirəm, mikrofonu Orxana ver, elə Orxan İfa. Səliyan Mehsal olar da bu. Olsun. Salamlayırıq Səliyanın Mehsalını, əziz dostlarımız var orada yaxşı. Buyur, buyur, səndən gözəl bir İfa, meyxanaya, meyxana gələcəyindi. Buyur. Gözəl gündür, maraqlı rüzgardısa, əvvəli əladı gəlir ardısa. Nefşala səlyandı, balıq vardısa, nefşala səlyandı, balıq vardısa. Ay mənim ana kürüm, qurbanam sana kürüm. Ay mənim ana kürüm, qurbanam sana kürüm. Şirin, şirin, ay mənim ana kürüm, bəzək səsin bu yerin, ay mənim ana kürüm. Nəğmə deyər şirin, şirin, ay mənim ana kürüm, bəzək səsin bu yerin, ay mənim ana kürüm. Can, can, ana balığım, qurbanam sana kürüm. Can, can, ana balığım, sana qurban, ana balığım. Sənə qurban. Bəli, bax bu şirniyyat hansı bölgəmizdir? Şəki təbii ki. Bəli, Günay tapdı. Şəki demişkən onda Günay. Buyur elə. Şəki, Şəki. İgidlər oynadı. Şəki, Şəki. Ömrümün dövrağı. Şəki, Şəki. İgidlər oynadı. Şəki, Şəki. Şəki, Şəki, bağlıdır baniyə. Şəki, Şəki, igidlər oynağı. Şəki, Şəki, bağlıdır baniyə. Narımız. Göyçay. Aha. Bağlıdır şırınları, yaşıldır çınarları. Çox sevir dostu yarı, çox sevir dostu yarı. Yaraşıqlı Göyçayım, ey, yaraşıqlı Göyçayım. Təşəkkürlər. Günel xanım, bu günləri siz Qonaqcallıdan baş sponsorumuz
Çempion çayından hediye kazandınız ve çay içe içe o pür rengi çay içe içe qonaq canlını izleyersiniz. Təbrik edirik bir daha İndi sizi. Biz de kazandı. Siz de tamaşaçımıza hediye kazandırdınız. Her bir işler toy. Bak onu Orxan düz dedi. Tamaşaçı rəğbəti kazandınız. Tamaşaçı sevgisi toy. Kazandınız. Ve Orxan demişken maşallah. Göz mesela gəli grup şəklində iki yeşiyin ara. Gəncəyə məsələn bir bankada oldu. Ay Orxan, Orxan söz vermə. Yəni Salyana bir balığa gedəcəksən. Vallahi mən bağ Salyandan Esra'da nə vaxt toyda olmuşam, Göysədə nə vaxt toyda olmuşam, bagajı doldurulur yanlarına ya balığın. Amma mütləq pul da veriblər də. Hə, buradan açıqlamayaq. Yaxşı, birazdan açıqlayacağıq, amma qısa aradan sonra dəyərli tamaşaçılarımız. Mən sənin gözünün sehrinə düşdüm. Mən sənin gözünün sehrinə düşdüm. Sübhəcən yatmadım, vay gecə gözlüm. Belə bir gözəllik heç görməmişdim. Gözünə tapılmır tay gecə gözlüm. Məni sev, tək sənə məxsus olum mən. İcazə vermə ki, məyus olum mən. Bu bir cüt gözündə məhbus olum mən, sən də günlərimi say, gecə gözlüm. Sübhəcən yatmadım, vay gecə gözlüm. Sevənlər yuxusun suya deyərlər, aşiqin qəlbinə qaya deyərlər, gecənin gözəli aya deyərlər, sən aydan gözəlsən, ay gecə gözlüm. Nəfəsin Nəfəsim behiştdən gələn qoxudur. Bilmirəm gerçəkdir, yoxsa yuxudur. Kifliyin amansız eşqin oxudur. Gözlərin onun üçün yay, gecə gözlür. Qaşların onun üçün yay, gecə gözlür. Sən aydan gözəlsən, ay gecə gözlür. Ömür gedir yavaş yavaş. Hey gedirəm o baş bu baş Hər il gəlir yaş üstə yaş Qocalıram Ömür gedir yavaş yavaş Hey gedirəm o baş bu baş Hər il gəlir yaş üstə yaş Qocalıram Ömür gedir yavaş yavaş Hey gedirəm o baş bu baş Hər il Yaşıysa yaş Cavan vaxtı sevərdim, hey deyərdim, nə həsrətim, nə dərdim. İndi görsəm vəfasıza deyərdim, görsəm əmən vəfasıza deyərdim. Salam mənim cavanlığıma mağrusum, səhər yanından keçən insana mən. Tanımamağın məni çox hızlı Gözələ vurulmuşam nə vaxtı Gözəlliyi heşkindən belə çoxdur Həmən gözəllikdən heşarda yoxdur Onu sanki
çəkim. Nə ilahi, nə ilahi, özü vəhvə. Qoşa gözüm nazım, özü bəhbə, can almağa qəstə durur. Qoşa gözüm nazım, özü bəhbə. Ay Məcnun da bir vaxtı sevib Leylanı, ondan ötürü gəzdi şölü səhranı. Hay xanış kim apardı bu dünyanı? Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan. Sehirli qaldı dünya, olmadı sirrin açan, olmadı sirrin. Gözəl alınır sizdən bu repertuar. Xanış mənə həmişə olub tərəfdar. Mən də xanış qocalmağıma səbəb var. Ömrümü cavan çağında bu günaya vuruluyor. İşkimi saf sularında nəfələndi. Sularımda ləfələrdim durum. Nə gözəl, çox sağ olun. Biz sualınıza cavab tapdıq, hə? Bütün suallara cavab tapmışam mən. Gedəndə sən deyərəm, sana deyəcəm. Hə, mən mütləq deyərsəm. Amma doğrudan çox gözəl alındı bir yerdə ifalarınız. Biz bir yerdə savaşıq, deyəmə? Hə? Sıx. Onda xanım, sən də keçməyə xana ifa ilə. Yox, yox. Qaqan biz tərəfə gəlir. Mən kesinəm. Orxan, amma sənət dostları, meyxana ifaçıları sənin bu addımına çox hirsləndilər, səndən incidilər. Yox, incimədilər. Zamanla hər şeyi başa düşəcəklər, nə varmı, yox. Allah hamısına işində, yüzündə xeyir versin, hamısına uğurlar nəsib eləsin. Mən açıqlama vermişəm, bir neçə verilişlərdə açıqlama vermişəm. Olur da insan təşliyə qapanır, qəribsiyir, özün qəribsəmiş hiss eləyir. Mənim deyən ortaqlarım hamısı bir-bir dağıldılar da indi. Dünyasını dəyişən, dünyasını dəyişdi, başdan iş gələn, başdan iş gəldi. Olur da adam biraz özünə qapanır. Aha, demək sənin atdığın bu addımın səbəbi var. Bəli, bəli, səbəbsiz həyatda heç nə yoxdur ki. Murad, sənin də duetlərin var sənət dostlarından, muğam ifaçılarından, səhv etmirəm, səhv bir neçə xanımla. Necə uğurlu alındı, məsələn, Xanışla Günayın bir yerdə duetləri, ifaları, maşallah, uğurludur ki, bir çox, demək olar ki, toylarda, el şənliklərində artıq birgə çalışırlar, bir qrup şəklində çalışırlar. Bəs səndə? Düzdür, məndə də duetimiz oldu. Kimlərlə ifa etdin? Bizim dəyərli, bizim, belə deyək, Vüqar Əhməd şairimiz, dəyərli sənətkar, çox övrəkdir. Alma xanımla. Bəli, onun qızı Alma xanımla bir yerdə oxudu. Alma xanımla bir yerdə duetin oldu. Mahnımız çox uğurlu olmuşdu. Sadəcə o dövrdə, pandemiya dövrünə düşdüyünə görə bizdə sonra artıq yana ayrılıq oldu, yəni musiqidə. O öz sayəsində fərqli bir janrda üstünlük verdi. Ona görə, yəni, qismət olmadı. Və sonra kim, hansı xanım? Sonra da mən sənət dostum Günay İmanverdiyeva ilə oxumuşduq. Sonra indi biraz problemlər, müəyyən səbəblər olduğuna görə mən davam edə bilmədim. Amma inşallah Allah nəsib edəsə,
qarşılarda olacaq inşallah. Bəli, bəli. Amma nə düşündün Murad? Bir də görürsən ki, məsələn, sənət dostlarında qısqanclıq olur. Məsələn, Xanış hansısa bir tədbirə gedirsə, mütləq elə efirdən də qeyd etdi ki, məni Günay xanımla bir yerdə dəvət etsinlər. Günay xanım da deyir, məni Xanışla bərabər dəvət etsinlər. Efirin özündə də var. Bəs səndə necə? Məsələn, Alma xanım sənə dəstək oldu mu və yaxud sən Alma xanıma dəstək oldu mu, hansısa bir tədbirə gedəndə heç təklif etdinmi ki, Alma xanım da mənlə bərabər gəlsin? Yox, bizim ikimizin də bir-birimizə tədbirlərimiz, konsertlərimiz olurdu, bir-birimizə dəvət edirdik. Sadəcə pandemiya dövrünə düşdü, yəni çox pis vaxta düşdü, ona görə də bizdə o uğur davam edə bilmədi də, yəni arxası gəlmədi ona görə. İnşallah. İnşallah, yəqin ki, bundan sonra yaxşı olar. Belə deyim də, mənim o oxuduğum səpkidən, oxuduğum yoldan mən buradan bütün xanədlərin hər birini salamlayıram. Başda bütün böyük sənətkarım, hamısına üzr istəyirəm, hamısının qarşısında baş əyirəm. Bizim ustadlarımızla. Mən özüm xanədəliyi bitirmişəm. Düzdür, yəni, Ehtiram Hüseynovun tələbəsi olmuşam. 4 yıl kişilər təhsil almışam. İndi azdan üçün, nə bilirəm, özüm üçün, dayanım. Mən bugün nə istəsəm, muğam ifadəsi kimi gəlib burada qavalla, tarına oturub oxuya bilərəm. Amma özümü o səpkidə görmürəm mən. Bizim öz yolunu seçmisən. Yox, yol söhbətləri o cür alınmayacaq. Mən bunu nəyə qədər yalandan deyim ki, yox, mən durub qəşən xanədə olacaq. Yox, mənim öz yolum var, öz dəstixətim var. Və bu dəstixətdə onlar heç bir oxuya bilmirlər. Çünki bu dəstixətdə yaxşı ritim olmalıdır. Yoxdur, çıxırlar, görürəm də, biri çıxır, aşın zilsası var, ritim yoxdur, ritimdən çıxır. Amma Xanış, bizim muğam ifaçılarımız var ki, maşallah, çox sevilirlər, dəyərlidirlər. Elə xanəndə, mən o cür xanəndə olmaq istəyirəm. Onda gənc nəsildən söhbət gedir bəzi muğam ifaçılarına. Mən dedim, bax, dedim, ustadlardan üzr istəyirəm, böyüklərimizlər. Mən o cür demək istəyirəm ki, yəni mən çıxıb o bəziləri var da, oxuya bilmirlər, amma məcbur edirlər ki, biz xanəndəyük. Ax, sən xanəndə deyorsan, bir sən... Yəni, o çətin yüksdür. Çətin yüksdür. Adı üzərində daşıya bilər, amma o iki çinində daşıya bilməyəməsdir. Mirələn Əhmədov, çoxdur maşallah. Murad özü də doğrudan da çox sevilən xanəndələrimizdədir. Yoxu, qoy deyim, qurbanlaram. Aha, kimi demək? 6 dənə evdə qavalım var, 6 dənə. Allah qıcəsi. Bak, bir də maşındadır, gedim gətirim. 6 dənə, bir də ki, Günaybə hədiyə verib, bu boyda bu, benim qavalımı, ucağıma da sınmır. Onu gətirim, otururum, burada oxuyamasın, neyin amı qavalımı? Bəlkə gedib gətirəsən o qavalı bir qavalda ifa edəsən, ay xanış, ha? Nə oxuyam? O xanəndələr İymişdi yolu. Ama xayiş edirəm, mikrofonu götür. Heç olmasa biraz muğam ifa et. Yox, eləyəcəm. Mən dedim, axı, mən muğam, toyda muğam ifa edirəm. Mən o cür deyim, yəni xanəndəyi ki... Klasik üsubda da. Klasik, o məndə qardaş, səsim zildir. Bir dəqiqə, məsələn, mən hansı ürəksli xanəndəyəcəm, mən həmin xanəndə oxumağa hazıram. Söhbət notdan gedir, səsdən gedir, oxuyacam. Təmiz oxuyacam, amma özümü orada görmürəm. Yəni, xanış demək istəyir ki, mən özümü elə bax bu dəstixətdə, bu üslubda görürəm. Bəziləri vardı, mən gözüm görür, deyirdilər ki, xanış toy müğəndisidir. Mən toy müğəndisiyəm. Qurban olum kəndimə də, elimə də, rayonca amaqlara. Mən toy müğəndisiyəm. Toy da lazımdır, sənət də lazımdır. Mənə toy lazımdır. Xanış deyir, mənə toy lazımdır. Toy lazımdır, gət toylarına. O səpkidə olsaydım, belə inkişaf eləməyəcəydim. Deməli, mənim bu yol, uğurum bu yoldadır. O səpkidə özümü görmürəm. Xanəndə olmaq sizə mirələm kimi o xanəndə olmaq lazımdır. Amma Günay, doğrudan da sən özün də çox sevilən muğam ifaçısısan, xanəndəsən. Sən necə, artıq sən də deri, o dəsti xətti dəyişmirsən, yoxsa xanış deyən kimi deyirsən, yoxsa... Yox, xanış nə qədər desə də, mən muğam sənətini çox sevirəm, amma bugün mən ailədə, belə deyim də, çörək qazanan tək evladam. Bunun başqa verişlərdə də demişəm. Ona görə mən xanışın sözü olmasın, uğurumu burada daha çox gördüm. Həm ruzu baxımdan, həm sənət baxımdan. Amma mən qeyd eləmək istəyirəm ki, bütün muğamları çox mükəmməl bilirəm. Nə vaxtda lazım olsa, mən bütün xanəndələrindən paralel ifa eləyə bilərəm. Hər əlinə seçimi var. Mən sənə deyim ki, əməlli başlı bir sən meydan oxuyurlar. Mən indi bana başqa gənc ifasılar baxır da. Mən birinin yerinə olsam, bir dənə də qız göstərirəm, deyirəm, gəlin oxuyaya dördümüz bir verilişdə. Aha, doğrudan. Heç bir problem yoxdur, heç bir problem yoxdur. Heç kəsdən də oxumaq baxımından çəkinmirik. Mən böyük ustadlardan yenə deyirəm, hər birindən üzr istəyirəm, musiqidən danışdığıma görə, amma öz yaşıdığıma qədər, 30 yaşa qədər
qardaş, nə toyxanasında, nə efirində mənə heç kim oxuya bilməz. Nə deyirik? Bu xan üçün fikridir. Başqa nə zaman oxuyacaqlar, mən oxuya bilməyəcəm onu. Başqa nə zaman oxuyacaqlar, onu oxuya bilməyəcəm. Əlbəttə ki, dünyada məşhurdur. Çox dəyərli sənətkarlarımız var ki, hər zaman Azərbaycan muğamını istər Azərbaycanımızda, istər digər ölkələrdə sevə-sevə təmsil edirlər və gözəl də ifa edirlər. Sadəcə hər əlin öz dəsti xətti var. Xanış deyir ki, mən də bu yolu seçmişəm. Mənə toy lazımdır, toy. Allah hamıya nəsib eləsin. İnşallah. Orxan, bəlkə bir ifa ilə davam edək. Buyur. Gündə sən gördüm bir yol qırağında özündə tək deyildin oğlum qucağında o gündə sən gördüm bir yol qırağında özündə tək deyildin oğlum qucağında dedilər mənim adımı qoymusan övladına onu hər çağıranda mən düşürəm yadına dedilər mənim adımı Qoymusan övladına, onu hər çağıranda mən düşürəm yadına. Kaş sənin oğlundan tanış ola bilseydi, pəncərəni döyərdi, yağış ola bilseydi. Kaş sənin oğlundan tanış ola bilseydi, pəncərəni döyərdi, yağış ola bilseydi. Tellərini darardı. Külək ola bilseydi, sənə görə döyünərdi, ürək ola bilseydi. Dillərimi darardı, külək ola bilseydi, sənə görə döyünərdi, ürək ola bilseydi. Özgənin yarı, mən özgənin yarı Günahdır axı yarım, dönsəm sənə sarı Sən özgənin yarı, mən özgənin yarı Günahdır axı yarım, baxsam sənə sarı Sən yenidən sevsəm, günah edə bilərəm mən Bu günahı Allaha necə izah edə bilərəm mən Sən yenidən sevsəm Günah edə bilərəm mən Bu günah Allaha necə İzah edə bilərəm mən Kaş gecə xəlvətcə Yuxum ola bilseydi Ruhuna ruhumla Yaxın ola bilseydi Kaş gecə xəlvətcə Yuxum ola bilseydi Ruhuna ruhumla Yaxın ola bilseydi Tellərini darardım Külək ola bilseydi, sənə görə döyünərdi, ürək ola bilseydi. Dillərini darardı, külək ola bilseydi, sənə görə döyünərdi, ürək ola bilseydi. Ömrün o illərinə qonaq ola bilseydik
Təşəkkürlər. Orxanın ən sevilən ifalarındandır. Var ol, çox sağ ol. Hamı xoşdur burada. Hər şey var da, xatirələr, uşaqlıq, böyüklük, hamının bütün, olub da. Bütün sözlər hamısı əks olunub da orada. Qeyd edim ki, Murad bu yaxınlarda 7-ci Xarı Bülbül Festivalında Laçında iştirak etdi. Biz də sevə-sevə o qürur verici alları izlədik, Murad. Bilirəm ki, sənin də ən böyük arzundur ki, tezliklə Laçın şəhərinə köçəsən, orada yaşayacaqsan da, yəni? İnşallah. Artıq ana ata köçüblər yoxsa? Bəli, köçüblər. Laçındadırlar. Buradan salamlayırıq hər birini. Laçından bizi izləyən bütün dəyərlərinizi. Mənim ən böyük arzumdur, Laçına şiyasan, geçsiz mənə də xəbərliyin gedir. Baş üstə, böyük məmniyyətlə. Murad söz verib ki, sizi qonaq dəvət edəcəm. Elə biz də fikirləşirik ki, bəlkə yayda imişli rayonuna gedək, hə, Günay? Orxan düşündü ki, bir dəfə gəldin. Yayda, bir dəfə mən sizə deyim, o vaxtı bizim bir dostumuz vardı, Xəzərdə çalışırdı. O xayiş eləmişdi Aytəkin xanımdan ki, bizim bir Orxan var dostumuz, onu da çək. Aytəkin xanımda sağ olsun, zəni vurdu mənə, ya iyi yol ayıdı. Dedi ki, Orxan, gedəyim işlə çəkiş eləyək. Dedi, elə vəziyyətdir ki, məsələn, indiki münasibət ola, deyərəm, Aytəkin xanım, qurumu olun, gedməyə istidir. Yox da deyə bilmirəm ki, küsərlər məndən ki, biz bunu çəkməyə gedirik, elə bizə minnət qoyur. Dedim ki, gedək. Çox qəşək bir çəkiliş. Gözəl çəkiliş idi, quzu kəsdiyi, kebab, hər şey var idi, bir dənə hava yox. İmişli rayondan qaydandan sonra hamı dedi ki, nə gözəl belədir qaralmısan, istirahətdən gəlmisən. Dedim, hə, elə istirahətdən gəlmisən. Başa gəlindən sonra hamı da Aytəkin xanıma deyib ki, Bodrumdan gəlirsin, Antalya'dan gəlirsin. Amma o qonaqpərvərlik ki var idi, o isti münasibət ki var idi, onu dünyalara dəyişmərik. Hər birini salamlayırıq. Bizim rayonun cəmatı həmişə qonaqpərvər olub. Bəli, bizi izləyən dəyərli tamaşaçılarımız var ki, bu günləri özəl günlərini qonaqcanlıda qeyd edirlər. Var olun hər biriniz. Dəyərli qonaqcanlı tamaşaçıları var olun. Hər gün bizi sevə-sevə izləyirsiniz. Biz də çalışırıq ki, sizin sevdiyiniz sənət insanlarını dəvət edək. Bugün də doğrudan da xalqın sevdiyi insanlar bizim qonağımız idi. Orxan Nökbətanlı, Xanış Şöhrətoğlu, Günay xanım, Gözəl xanım, Murad Laçınlı və bizim dəyərli ansamblımız Ramin də bizim bugünləri ansamblımızın üzvlərindən biridir. Xoş oldu və sonunda gözəl bir canlı ifalarla sağollaşaq. Buyurun. İç bahar görününcə şönüllər dilə gəldi. Pərvanələr işığa, durmalar gölə gəldi. İç bahar görününcə könüllər dilə gəldi. Pərvanələr işığa, bülbüller gülə geldi. Ne güzel bir şiş var, dodağında gülüş var. Yüzünümde tarlatan gülmay, durnalar gülə geldi. Ne güzel bir şiş var. Yürüm neyim, ya neyim. Oh, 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 oh
sevgisine yahdettim. Ben seni çok sevmişim, kalbimde gezdirmişim yüreğimi birmişim. Çiçeğin yüzüdür, ala gözler bulakların gözüdür. Yüreğimde mehabbetin özüdür. Yüreğimde bacarmırım neyleyim. Uşaklığın havası var başımda, yüzüğümün hançerim var kaşımda. Ne sevimli benim de genç yaşımda. Apardın, apardın, hara apardın. Perişan bir ilişki, hara yapardın.